Bakı Apellyasiya Məhkəməsində terror törətmək məqsədi ilə Azərbaycan ərazisində keçən daha 13 nəfərli erməni silahlı birləşməsinin cinayət işi üzrə məhkəmə prosesi keçirildi. Proses Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eldar İsmayılovun sədrliyi ilə keçirildi. Prosesdə məhkəmə tərkibi və dövlət ittihamçısı təqsirləndirilən şəxslərə təqdim edildi. Daha sonra məhkəmə təqsirləndirilən şəxslərin hüquqlarını izah etdi. Hakim bildirdi ki, təqsirləndirilən şəxslər ifadə verməkdən imtina, məhkəmə və dövlət ittihamçısına etiraz edə bilər. Prosesdə təqsirləndirilən şəxslər bildirdilər ki, onların ibtidai istintaqdan və saxlanma şəraitlərindən narazılıqları yoxdur. Dəst üzvlərinə saxlandıqları müddətdə heç bir təzyiq olunmayıb. Daha sonra məhkəmə istintaqı başlandı. Dövlət ittihamçısı ittiham aktını elan etdi. İttihamda qeyd olundu ki, təqsirləndirilən şəxslər qanunsuz şəkildə odlu silah, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıblar. Sözü gedən şəxslər ötən il noyabrın 17-sində dövlət sərhədini qanunsuz keçərək Xocavənd rayonunun Hadrut qəsəbəsindəki meşəli ərazilərdə yerləşiblər. Onlar həmin ərazilərdə terror təxribat törədiblər. Belə ki, ittiham olunan şəxslər ayrı-ayrı şəxslərə silahlı basqınlar edib, ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, Azərbaycan dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması, onların sağlamlığına zərər vurulması, əhəmiyyətli əmlak ziyanının vurulması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan partlayış, yanğın və digər terror əməlləri törədiblər. Hakim qarşısına çıxarılan təqsirləndirilən qrupa qarşı Cinayət Məcəlləsinin 214-cü, yəni terrorçuluq, 228-ci, yəni qanunsuz olaraq silah və partlayıcı maddələr əldə etmə, saxlama, 279-cu, yəni qanunsuz silahlı birləşmədə qruplar yaratma, onların tərkibində döyüşməkdə, 318-ci, dövlət sərhədini qanunsuz keçmə maddələri ilə ittiham irəli sürülüb. Növbəti proses iyulun 2-sinə təyin edilib.